La ilaha illa Allah, la ilaha illa Allah, la ilaha illa Allah. Dört duvarın arasını bilirsin, ahlakımız ne cehennem ilmi. Çünkü cehennemi ahlak varımız. İlvi cehennem. Hamı evde görürsen sıkıntıdadır, narahatçılıdadır. Bir tane məhəbbətle bir-biriyle danışma, ona rəhmət. Ev dolar nurla. Ev durar nurla. Bizim ustadımız var idi. Buyuraydı ki, mən gedərəm, qonaq olam. Bəzi insanların, əfradın evində. Amma baxaram, görürəm, kişi, xanım bir-biriyle küsülüdür. O evdə da yatmaram. Tez o evdən çıxaram. Ustadımız deyirdi, niyə ağa? Buraya ki, biliyəm da oraya Allahın rəhməti gəlməz. Allahın rəhməti gəlməz. Bəli. Gələk insanın evinə mələk nazır ola, Allahın rəhməti gələn. Allahın rəhmətin əxlaqımız, bizim öz bəd əxlaqlarımız, pis əxlaqlarımız, bir-birimizlə kudurət eləmək, məhəbbətdən çıxmaq, Allahın rəhmət qapısını insanın üzünə bağlar. Nihmət qapısı, bəla qapısı insanın üzünə açılar. Remur aqibət edəyəsən, gözət deyəsən, gözətçi olasan.